Bir neçə gün öncə Lənkəran şəhər Mənzil Kommunal Təsərrüfatı müəssisəsinin müdiri Emin Şahzadə ilə bağlı səsləndirilən iddialar əsasında biz də sərhədaz olaraq qarşı tərəfin mövqeyini öyrənməyə gəlmişik. Xanım, deməli, Aynur adında xanım idi, zəng eləmişdi mənə ki, bəs mənə həyətində olan, şəxsi həyətində olan tənasül töküntülərini götürüb aparsın. İlk öncə onu da deyim ki, əgər şəxsi vətəndaş müraciət eləyirsə, öz həyətindəki şambonu çəkmək üçün bizlə gəlib müqavilə bağlamalıdır, ödəniş olmalıdır rəsmi şəkildə. Ondan sonra biz maşın göndərməliyik, onu götürməliyik. Xanım dedi ki, bəs imkanım yoxdur, bəs kömək eləyə bilərsiniz. Dedim, kömək eləyərəm. Dedi, indi gəlsə maşın yaxşı olar. Mən də dedim ki, yaxşı, indi maşın göndərirəm. Dedi, həyətimdə də fəhlə usta işləyirdim. Xanım, zəhmət olmasa maşın gələndə ustaya deyərsən, bir kömək eləsin, maşına kömək eləsin, bir də mən adam göndərməyim də. Dedi, yox, sən özün göndər. Dedim, ay xanım, mən səndən demirəm ki, idarəyə ödəniş eləsən, hörmət eləyirik. Bu nə deməkdir? Sən bir maşına kömək eləməyə, sən fəhlə deyirsən ki, mənim ustam kömək eləyənməz. Sözün düzü aqressiv danışdı. Mən də əsəbləşdim, dedim ki, maşını onda göndərmirəm. Ondan sonra xanım qayıtdı, mənə dedi ki, mən o kanalizasiyada olanları götürüb tökəcəyəm yolun ortasına. Mən də öz növbəmdə ona dedim ki, əgər sən o yolun ortasına tökəcəksənsə, deməli sənin psixi problemin var. Onda psixiatriya xəstəxanasına müraciət eləyərəm ki, bu xanımın problemi var, zəhmət olmasa bu müayinədən keçməyin təmin eləyin. Xanım da əsəbləşdi, aqressiv sözlər dedi mənə, deyə bilmədiyim sözlərdə mənə dedi, indi efirdə deyə bilmirəm. Ondan sonra mən gördüm ki, belə qışqır bağır salır, telefonu adboy verdim. Üstündən bir 10-ca dəqiqə keçdi, onun başçısı var, onu da deyim, xanım bizə qohum adamdır. Başçı zəng elədi ki, müəllim, bəs imkan varsa, zəhmət olmasa bir maşın göndər, onun başından getməklə. Dedim, gözlərim üstə. Göndərdim, fəhləsini də göndərdim, maşınını da göndərdim. Getdim, maşın 15 dəqiqə onun qapısında qaldı. Dedi ki, mən istəmirəm maşın, mən sosial şəbəkələrdən sizdən şikayət eləyərəm. Ondan sonra maşını da gördü ki, daha imtina edirlər, qayıtdı, gəldi. Sonra üstündən bir 7-8 gün keçdi hardasa, bu xanım sosial şəbəkələrdə gördüm ki, qızı aqressiv formada danışır, yalan, böhtan sözlər mənim ünvanıma danışır. Hətta qayıdır, deyir ki, Emin müəllim 6 il həbs olunub, xeyr elə bir şey yoxdur. Mənim işimi aparan müstəntiq barəsində hüquq mühafizə orqanları öz qərarını veriblər, bunu hamısı ictimaiyyət də bilir. Ondan sonra təzəndən həmin bu məsələ çıxandan sonra təzəndən yenə maşın göndərdim, onun ambarını da çəkdirdim, ödəniş də eləmədi. Yəni, bütün necə deyərlər, lazım olan işlər onun üçün görüldü. Sadəcə aqressivdir, mən haqqında xoşa gəlməyən sözlər, ifadələr işlədir. Orada elə danışır ki, güya mən ekologiyaya pis rəftar edirəm, ekologiyanla olan çöküntülərini götürmürəm, halbuki elə bir şey yoxdur. Zəhmət olmasa siz də gedib yerində araşdıra bilərsiniz ki, həqiqətən mən düz deyirəm, ya xanım düz deyir. Xanım öz şəxsi həyatı ilə bağlı efirdə fikirlər söyləyir, halbuki ona qulaq asan elə bilir ki, bu küçələrdən gedir, kanallardan gedir. Onu da bildirim ki, kanallar da, küçələr də vaxtı-vaxtına təmizlənir. Orada belə bir hal da yoxdur ki, xanım onun barəsində ziddiyyətli sözlər desin. Xahiş edirəm, siz də zəhmət olması gedin yerində araşdırın, görün ki, hansı, nə dərəcədə doğrudur. Onun dediklərində düz deyir, ona görə ki, düzdür. O qayıdıb dedi ki, mən götürüb həmin o, yenə deyim ki, o ifadəni işlətmirəm. O dedi ki, mən olayı götürüb tökərəm, kanalizasiyanın içindəkilərini tökərəm yolun ortasından. Mən də ona bu formada demişəm ki, əgər sən tökərsənsə, deməli, sənin psixi problemin var. Mən psixi dispanserə müraciət edirəm ki, belə bir insan var, xahiş edirəm onun müayinədən keçməsini təmin edəsiniz. Özünüz bilir ki, Lənkəran şəhəri gündən günə abadlaşır, Lənkəran şəhərində gedən işlər var. Siz təsəvvür eləyin, Lənkəranda belə gözəl işlər gedir, kimsə gəlsin, belə işlər görsün, yolda nəyisə açsın, evinin artıqlarını açsın, kanalizasiyanın artıqlarını açsın, bu yol verilməzdir, bunu heç kəs eləyə bilməz. Ona görə də ki, bəli, o fikirləri ona mən demişəm ki, yəni sən əgər həqiqətən psixi problemi varsa, sənə ora müraciət eləyərik ki, səndən müayinədən keçilmənin təmin olunsun.